Ay Nazan, istemiyorum ben. Onca bizim pulumuzu qaytarın qurban olum. Kart, ay bana, ben bilmirəm, benimle toy danışmamışsınız. Ay Allah, ay Allah, bu ne beladı mən düşdüm, ay ben ne tel eləyəm, ben ne televizora çıxım, geyim, şey, ben pulumu alıflar veririm. Ben de gedim, ne, hoş gedəmə çıxım, yoxsa zaura çıxım, hara çıxım, ay Nazan. Hara çıxırsınız, çıxım. Yox, bəs mən o 1000 manatı əziyyətlə qazanırıq da bu pulu alıp. Ayın xanım, mən sizə Azərbaycan dilində deyirəm ki, ad boy verin. Bir örgəlimlə məsələ. Ay qız, qurban olun, mənim telefonumun ekranı xarab.